Şəki xanlığının güclənməsi və onun Azərbaycanın qərb torpaqlarını birləşdirmək uğrunda mübarizəsi Kartli-Kahitsiya çarlığını ciddi narahat edir. Azərbaycan xanları arasındakı ziddiyyətlərdən istifadə edən 2. İrakli ilk növbədə Pənahəli xanı öz tərəfinə çəkməyə nail olur. Pənahəli xan onun Şəki xanı Hacı Çələbi xana qarşı birləşmək təklifini qəbul edir. Bu ittifaqa Gəncə xanı Şahverdi xan, Qaradağ xanı Kazım xan, İləban xanı Hüseyin Ali xan və Naxçıvan xanı Heydər Qulu xan da qoşulur. Xanlar 1752-ci ilin martında Gəncə yaxınlığındakı Qızılqaya adlı yerdə görüşürlər. Bu zaman xəyanətə əl atan 2. İrakli Azərbaycan xanlarını həbs edir və bu yolla onları özündən asılı hala salmaq istəyir. Hacı Çələbi bu zaman öz qoşunu ilə indiki Mingəçevir şəhəri yaxınlığında düşərgə salıb, Kürü keçməyə hazırlaşırdı. Xanların həbs olunması xəbərini eşitdikdə dərhal məşvərət məclisini toplayaraq belə bir tapşırıq verir. Nə qərar qəbul edirsinizsə edin, içərisində Kürü keçmək olsun. Məclis Hacı Çələbi xanın fikrinə əsas götürərək xanları azad etməyi qərar alır. Gəncə yaxınlığında şiddətli döyüş olur. Hacı Çələbi 2. İrakli'nin qüvvələrini məğlub edərək Axstafaya qədər qovur. Borçalı torpaqları azad edilir. Hacı Çələbi xan oğlu Ağakişi bəyi buraya hakim təyin edir. Xanları da əsirlikdən qurtarır. Tariximizə Qızılqaya xəyanəti adı ilə daxil olmuş bu hadisə Azərbaycan xanlarının birləşməsinin və ümumi düşmənə qarşı vahid cəhdə mübarizə aparmalarının vacibliyini göstərir. Qızılqayadakı məqlubiyyətdə nəticə çıxarmayan 2. İrakli 1752-ci ilin yazında Carbalakənə yürüş etsə də yenidən Hacı Çələbi tərəfindən məqlub edilərək ölkədən qovulur. Borçalıda gəzərkən neçə yüzillik tarixin dağlar arasında uyuduğunu dedilər bizə. Yəqin tarix necə uyuya bilər deyə sual edəcəksiniz. 17-18-ci əsrlərdən Şəki xanı Hacı Çələbi xanın nəslinin uyuduğu bir qəbirstanlıqdır bura. Bunu eşidən kimi Şəki hara, Borçalı hara? Bu sual bizi bir baş dağları aşmaq məcburiyyətində qoysa da o qəbirstanlığa üst tutmağa vadar etdi. Deyilənə görə Hacı Çələbi xanın Borçalı knyazına vurduğu unudulmaz damğa indi də bu ərazilərdə tez-tez xatırlanır. Bilmirəm niyə, amma Şəki xanının nəslinin davamçıları Borçalıda damğaçı adı ilə məşhur olan düzdə uyuyur. Hava yetərincə qaralsa da 2-3 əsrdir unudulanları yada salmaq üçün qəbirstanlığa üst tuturuq. Osman müəllim, bu qəbirstanlıq təxminən neçənci əsrlərə dayanır? Bu qəbirstanlıq hardasa 17-ci əsrdən sonranın qəbirstanlığıdır. Deməli bu deyilən bu durduğumuz ərazisinə durduğumuz yerə deyirlər damğaçı düzü. Damğaçı düzü. Nə kənd idi? Heç bir kənd yoxdur burada. Bu kəndin burada yatanların Allah rəhmət eləsin. Bunlara bu qəbirstanlığa deyirlər Çələbi qəbirstanlığı. Çələbi qəbirstanlığı tarixdən bizə məlum olduğu kimi deməli Çələbi xanın zamanında Gürcü knyazları və Borçalının bəylər bəyi onunla bərabər Çələbi xanın hücum edib Şəkiyə, Şəkidən bir qazanc qazanmaq istəyiblər və Çələbi xan ismarış göndərib Borçalının bəylər bəyinə ki, qardaşım, sən də türksən, mən də türksəm, sən başqa tutalım xristiyanın bizə hücum eləməyinə fikir vermə, mən onun dərsini verəcəm, sən qoşulma, qarışma bu işə, qarşıda səni ölüm gözləyə bilər, deyib xeyr, o mənim qonşumdur, mən onunla bərabər sənə hücum edəcəm. Hücum da eləyəndən sonra, o necə deyərlər, qazandığı bir şey olmayıb, Çələbi xanın öz gücü, bəlli idi ki, Çələbi xan kimdir, onun gücü hər ikisinə bir yerdə üstün gəldi, Gürcü knyazında məqlub elədi və Borçalının bəylər bəyini də öldürdü. Öz oğlu Ağakiyi burada Borçalıda bəylər bəyi qoydu. Ondan sonra şəkillərin buraya axını, deməli Borçalının da, burada Kür üstü biz Dəmirçi Hasanlı deyirik. 7 para kənddir, Dəmirçi Hasanlı kəndində baba kişi oğulları ilə, onların Ağakişi adlı bir evladı ilə, Çələbi xanın oğlu Ağakişi dostlaşdı və qardaşlaşdı. Sonra bu hadisə qohumluğa çevrildi və oradan gələn ordunun müəyyən adamlar burada qaldılar, yaşadılar və burada deməli Dəmirçi Hasanlılarla özü də çox qəribədir ki, tarixin yazdığına görə onlar bir sünni qolu kimi bunu götürdülər və gəldilər, onlarla birləşdilər. Uzun müddət burada özləri bir kənd kimi yaşadılar, kənd saldılar.
Ama tabii ki bu kent sonra getgede insan başka kentlerle birleşti. Birleşti ve Çelebilerin ilk gelen nesli burada defin olundu. Ne düzüydü burada? Damgaçı düzüydü. Burada damgaçı düzüydü. Özde çok garibet ki burada şimdi biraz akşam terehli bir yaxşı oxuyabilmirik. Burada yazılır ki baş taşına yazılan yazılarda yazı belədir ki mesela Ahmet'in oğlu Osman. He. Mustafa'nın kızı Tüşazban. Hemen belə, o dediğiniz neslin nümayəndələri burada dəfn olunur. Bak burada Şəkidən gəlib burada məskunlaşmış adamların qabaqca özləri özlərini ayrıca qəbirsanlıq salıblar. Burada rəhmətə gedənlər, yaşayanlar, uzun ömürlü Allah hamı o yolu aparır onsuz da. Yani bunlar özlərini ayrıca qəbirsanlıq salıblar və sonra da bunlar əridi o birisi kəndlərin içərisində biraz Leybəddinə qarşı əsasən Kürüstü, Dəmirsasanlı kəndlərindən birləşdilər və ondan sonra bu qəbirsanlıq da sadəcə olaraq o zamandan durdu. Burada 300 yaşında, 200 yaşında başdaşları var. Bunların hamısı Türk qəbirləri, Çələbi qəbirləri və bunların indi əqrəbalarından burada da var, Borçalıda da var. Şəkidə də təbii ki, bu rəhmətliklərin keçmiş əcdadları, əqrəbaları orada yaşamaqdadırlar. Çünki mən nəzər eləyirəm, Osman müəllim, yəni burada təzə bir qəbir yoxdur. Dediyiniz kimi 200 illik, 300 illik qəbirlərdir ki, hansı ki... Ən azından, yəni 18-ci əsrin qəbirsanlığıdır bura. Çünki 18-ci əsrdən üzü bu yana siz görürsünüz, ətrafda heç bir yaxın kəndi. Yaşayış məskəni yoxdur. Görürsünüz, baxırsınız, o tərəfdə, məsələn, Qasağan tərəf görünür, ana xatırdır, meşədir, amma kəndlər də çox-çox uzaqdadır. Hər kəndin özünün ayrıca qəbirsanlığı var, amma bu qəbirlərin, özə qəbir daşlarına diqqət edin. Hər biri qırmızı daşdan, ərəb alfabesində yazılmış çox gözəl yazılarla, tarixlər var, adlar var, soyadlar var. Yəni özü də bunların bir Türk qəbiləsi olduğu və Çələbi nəslinin olduğunu da o qədər də bəlkə də bizim keçmişlərimizdən gələ-gələ-gələb. Bizim adamlarımız da bu müqəddəs bir qəbirsanlıq kimi bunu deməli qəbul ediblər və hətta istəyiblər ki, bəzi adamlar öləndə vəsiyyət edib ki, məni də ora bastırın. Çələbi qəbirsanlığına, həmən bu qəbirsanlığa. Həmən bu qəbirsanlığa və yerli adamların da müəyyən deməli sakinlərindən də burada bastırılıb. Amma əsasən yüzü belə hesablayaq ki, Şəkidən buraya gəlib, burada yaşayanların, Çələbi nəslinin, onun tərəfdarlarının qəbirsanlığıdır. Yəni o qəbirsanlıqdan əlavə hal-hazırda həmən o nəsil yaşayırmı? Yəni bu kənddə? Deməli, əslində Çələbilər yaşayır. Amma başqa nəsillərdə, məsələn, Babakişi oğullarda, Alı oğullarda, Vəli oğullarda yaşayır. Ondan sonra törənmiş nəsillər. Ondan sonra törənmiş nəsillərdə. Yəni o nəsil qaynadı, qarışdı. Yəni Türk-Türklə birləşdi və burdakılarla yavaş-yavaş əridi getdi, başqa nəsillərlə birləşdi, qohumlarla. Amma mən belə anladım ki, ilk gələn Çələbilər, bax, həmən bu qəbirsanlıqda dəfn olur. Bəli, ilk gələn Çələbilər, yəni yeni məskunlaşandan sonra, onlar öz ölülərini burada ayrıca rəhmətə gedənlərini burada bastırdılar. Yəni Çələbi nəslinin evlatları kimi. Eyni zamanda burada Çələbilər bir müqəddəs, yəni əlçatmaz, bir uzalıq kimi, bir güclük kimi. Güclülük rəmzi kimi, bir simvolik bir şey ki, mən Çələbilərdənəm, mən Çələbi nəsliyəm. Yəni, udanam, qalib gələnəm, məqlubiyyət məndən yoxdur. Demək, yəni, qısacası demək olar ki, Borçalı ilə Şəki artıq qohumlaşıb. Borçalı ilə Şəki əslində, elə Şəki Borçalı deməkdir, Borçalı da Şəki deməkdir. Allah razı olsun. Təşəkkür edirəm. Çox sağ olun, Osman müəllim, Allah razı olsun. Hörmətli tamaşaçılar, Osman müəllimin sayəsində sağ olsun, Allah canınızı sağ eləsin. Bax, Borçalı mahalında belə bir tarixi də biz üzə çıxartmış olduq. Hansı ki, bu tarix ta 17-ci, 18-ci əsrlərə dayanır və bizim Borçalı mahalındakı hələ də səyahatimiz davam edir. Səyyah yenə də axtarışda, təqibatda, tanımaqda və tanıtmaqda davam edir. Deyirəm ki, söhbət yolun nərdivanıdır. Nə qədər çox söhbət etsək, bir o qədər darıxmarıq. Söhbət demişkən, bir neçə əsirdir bu torpağa baş qoyan unudulmuş insanların ruhuna bir fatihə oxuyanda içimdə elə rahatlıq hiss etdim ki, sanki bir duaya möhtac olan bu quru daşlar da dil açıb bizə təşəkkür etdi. Əsirlərin ağırlığından əylən qamətləri bir anlıq dikəldi sanki. Yenə də ruhlarınız şad olsun. Allah sizə rəhmət eləsin deyib yolumuzu yarıda kəsmirik.